Ümumdünya Səhiyyə Təşkilatı dekabrın sonlarından Çində ortaya çıxaraq artıq dünyada 100 minə yaxın insanda aşkarlanan koronavirusla bağlı məyus edici məlumat yayıb. Sfera AS xəbər verir ki, qurum virusun yayda öləcəyi ilə bağlı ehtimalları təkzib edərək insanları bu məlumata çox köklənməməyə çağırıb. Ümumdünya Səhiyyə Təşkilatının Səhiyyə sahəsində Fövqəladə Hallar Proqramının icraçı direktoru Michael Ryan bildirib ki, belə bir ssenari əsl möcüzə olardı. Bu virusun qrip kimi yayda yox olacağına dair məlumatlar sadəcə yanlış bir ümiddir. Amma ümid edirik ki, bu baş verəcək. Ancaq taleyin hədiyyəsi olacaq. Michael Ryan qeyd edib ki, təşkilatın mütəxəssisləri belə bir fərziyyə irəli sürə bilməzlər. Çünki bu gün bunun baş verəcəyini güman etməyə heç bir əsas yoxdur. Buna görə virusla indi mübarizə aparmaq və onun öz-özünə keçəcəyinə ümid etmək lazımdır.